Sülh məramları aid narahatçılıq var. Qarabağda hansı işlərlə məşğul olmaları çox suallar doğurur sabiq nazir. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan Prezidentinin müraciətini bir çox məsələlərə aydınlıq gətirən sənəd kimi qəbul etmək lazımdır. Baş vermiş hadisələrə həm siyasi qiymət verilir, həm də görüləcək işlər barədə geniş məlumat var. Xalqa müraciət ondan sonra Anadolu Agentliyinə verilən geniş müsahibəni diqqətlə dinləmək siyasətçilərə vacibdir deyən ex-Xarici İşlər Naziri Tofiq Zülfüqarov fikrini onunla əsaslandırdı ki, Prezidentin açıqladığı nüanslar əsasında aydın bir mənzərə yaranır. Konkret azın məlumatına görə politoloq bizim mediaya bildirib ki, Prezident İlham Əliyev müxtəlif mövzulara toxunub. Ona görə də hər bir mövzu ətrafında geniş danışmaq olar, amma əsas vacib olan məsələlərdən biri bəlkə də bizim xarici siyasətə aiddir. O cümlədən uzun müddət vasitəçilik edən Minsk qrupu haqqında fikirlər vacibdir. Daha sonra Prezidentin sülh məramlarla bağlı fikirləri də əhəmiyyətli mövzudur. Çünki ictimaiyyətdə sülh məramlara aid narahatçılıq var. Missiyanın Qarabağda hansı işlərlə məşğul olması da çox suallar doğurur.